Hər vaxtınız xeyir YouTube kanal izləyicilərimiz. Hal-hazırda Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsində düşmə qiymətə, yəni bu qiymətə bazarda demək olar, bu keyfiyyətdə 3 otaq yoxdur. Yerləşməsi də Masazır qəsəbəsinin Hakim Abbasov küçəsində yerləşir. Gördüyünüz kimi küçəsidir. Hündürdəyik. Arada 150 metr qabaqda şəhərə gedən marşrut var. 569 nömrəli. Yaxınlığında Böyürbaş hamısı yaşayışdır. Bütün kommunalı var. Qazı, su, işığı, hər bir şey var. Və evin həyəti də gördüyünüz kimi tam etdi, giriş qapı hissəsidir, bütün sayğacları qoyulub, işıq xətti də gördüyünüz sayğacı da qoyulub, evin bu hissəsi də yoldur. Tam yaşayışa yararlı, tam keyfiyyətlə inşa olunmuş belə bir gözəl üç otaq həyət evidir. Qiymət video görüntünün sonunda yazılacaq, həm də şifahi deyiləcək. Sonra qədər izləsəniz, hamısını aydın şəkildə əldə edəcəksiniz. Evin bu hissəsində kombi üçün yer nəzərdə tutulub, su həyətdə, su xətti də burada qoyulub, qaz xətti də cəryanıdır kombi üçün. Tam keyfiyyətli iş görülüb, tam keyfiyyətli. Maşını rahat şəkildə keçəcək. Qiymətdə də indirim olacaq yerində baxandan sonra. Yəni bu qiymətdə demək olar ki, bu keyfiyyətli evlərin sayları məhduddur. Zirzəmisi də var. Ev yerdən kürsülüdür. Keçirim evin içində olan şəraiti göstərim. Ev qanunlu üç otaqdır. Tam təmirdir. Tam sənəddir, yəni evin çıxarışı var. Qanun notarial qaydalı satqı olacaq. Dəhlizin bu hissədə ümumi görünüşünü görürsünüz. Divarda bu hissədə ayrıca qaydırov üçün çıxıntı verilib. Belə bir çıxıntı verilib. Çox düşünülmüş proyektdir. Bu başda bizdə qonaq otağıdır. Qonaq otağını göstərim sizlərə. Belə bir qonaq otağıdır. Tam fərqli quruluşu var. Burada TV xəttləri açılıb. Evin bütün otaqların kombi xəttləri hamısı çəkilib. Otaqların ayrı-ayrı hamısı var. Pəncərəsi öz həyətinə baxır. Bu hissədən qonaq otağını bir daha göstərim sizlərə. Ev qanunlu üç otaqdır. Evin pəncərəsi də açıqdır o tərəfi. Yəni evin böyrünə keçmək yeri də var. Dəhlizin bu hissədən ümumi bir daha görünüşünü göstərim. Tavan fiquruna yığılıb dəhlizin. Tam keyfiyyətlə iş görülüb. Və ən əsası da keyfiyyət göz qabağındadır. YouTube və Instagram kanalımıza abunə olun. Abunə olun ki, gələcəkdə satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntüləri ilk olaraq sizlər əldə edin. Görüntünü izləyə biləsiniz. Bu da evin birinci yataq otağıdır. Döşəmə laminatdır. Ev tam keyfiyyətlidir. Burada kombi xətti çəkilib, tam hazırdır. Gələn müştəriyə də az olsa da endirim olacaq. Çünki endirilmiş qiymətdir və sənədli evdir. Notariusdə qanuni alqı satqı olacaq. Dərhal adı keçirəndən sonra evə qeydiyyatə düşmək də mümkündür. Və bu da evin, bu həyət evinin İkinci yataq otağıdır. Gördüyünüz kimi hər şey göz qabağındadır. Yataq otağının ölçüsü də tam görünür. Yataq dəstirahat şəkildə yerləşəcək. Orada qonaq otağıydı. Bir yataq otağı, ikinci yataq otağı. Və burada da bizim hamam otağıdır. Bu evin hamam otağı tam təmirdir. İkisi bir yerdədir. Və burada da ayrıca bir mətbəximiz var. Ayrıca bir mətbəxdir. Mətbəxi də genişdir. Mətbəxin də pəncərəsi birbaşa öz həyətinə baxır. Bu evin qiyməti, start qiyməti 42.000 manatdır, yəni endirilmiş qiymətdir. Real alıcı yerində baxandan sonra az bir miqdarda endirim olacaq və naxt satılır. Və burada da kombi xəttləri çəkilir. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evləri ilə bağlı olan video görüntüləri ilk olaraq dəyərli izləyicilərim sizlər izləyə biləsiniz. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm.